biz milli bayramımız olan Nevruz Bayramı'nı kayıt ederek. Nevruz Bayramı geniş yerlerde, geniş regionlarda yayılmış, yeni mevsimin, emek mevsiminin başlamasını bildiren milli bayramdır. Nevruz Bayramı'nda okunulan nəğmələr, gösterilen tamaşalar, halkın əməl etdiyi etiqadlar bizim folklorumuzun tərkib hissəsini təşkil edir. Thank you.
Alov, ot, her zaman bir çağırış, nişanı ol. Məsələn, iki tonqal qalayanda bilərdilər ki, düşmən baskını gözlənir. Buna görə də igidlər yaraqlanıb, yasaqlanıb toplaşardılar. Üç tonqal qalayanda bilərdilər ki, torpağı əkib bezərmək vaxtıdır. Buna görə də hamı səylə çalışar. Bir tonqal qalayanda isə bilərdilər ki, şənlik vaxtıdır. Buna görə də hamını şənliyə çəkər. Yurdumuza yaz gəlmiş. Bugün mən öz həyətimizdəki tonqalın qarşısında bütün Azərbaycan xalqına ruzi bərəkət arzu edirəm. Hamımızın evləri sevgi bərəkətlə dolsun. Sevgi, saygı dolu bir həyat yaşayaq. Çərşənbəniz mübarək. Sağ olun. İşimiz avan, torpağımız bərəkətli olsun. Çağlayıb axan sularımız qurumasın, qanadlarımız qırılmasın. Uca dağın ocaqları həmişə yanar dursun. Çaylar dersin, sevincimiz baştan ersin.
çatır çatır yansın ocak. Koy sevinsin oğul uşak. Çöller sümbül saçlı ekin, parıldasın kızıl tekin. Çarşambalardan üçüncüsüdür. Yani yel çarşambasıdır. Niye insanlar bu çarşambaları keçmişdən bu yana qeyd edirlər? Çünki dörd təbiət ünsürü var ki, biz bunları tanıyırıq. Çarşambalar da onların adlı anlamlıdır. Su, ot, yel və torpaq. Məsələn, su çarşambası günü donmuş sular əriyərmiş, sular oyanarmış. Ot çarşambası günü günəş oyanarmış. Torpaq çərşənbəsində isə torpaq oyanırmış. Yel çərşənbəsi günündə də küləklər əsərmiş. Yəni onlar da oyanırmış. Bax, bu gün yel çərşənbəsidir. Bir qədim inanca görə də bu gün soyuq küləklər və isti küləklər qovuşur. Yəni həm soyuq küləklər oyanır, həm də isti küləklər oyanır. Hətta mənim fikrimcə, biz açıq havada dayansaq, onların qovuşduğunu hiss eləyə bilərik. Yəni həm soyuq küləklər oyanır, həm də isti küləklər oyanır. Hətta mənim fikrimcə, biz açıq havada dayansaq, onların qovuşduğunu hiss eləyə bilərik. Mən sizə arzu edirəm ki, küləklər, yaz küləkləri bütün yaxşı müjdələri qovub sizə gətirsin. Həyatınızdakı miskilləri, xəstəlikləri də sizdən qovub çox uzaqlara aparsın. Bayramınız mübarək! Sağ olun! Thank you.
Thank you.
bilirsen bile. Torpağı daşlardan temizleyirik dede. İstəyirik buranı şumluya, əkey. Nə məsləhət görürsən dədə? Məsləhətdir. Yurdumuzun başına çox bəlalar gəldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamam qırılıb qutarmadıq. Hələ varıq. Olacağıq. Qalacağıq. Artacağıq. Oğul. Atam Beyrək. Bu torpağı çox qoruyub. Sən də bil ki, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz. Salam dostum. Bakın, Novruz qabağı çərşənbələrdən sonuncusu. Torpaq çərşənbələrdən. İlahır çərşənbəsi də deyilir ona. Torpaq bizim üçün çox önəmlidir. Bu çərşənbənin bizim üçün hər zaman önəmli rolu olur. Çünki torpaq bizim üçün müqəddəsdir. Dostlar, bu çərşənbədə torpaq oyanır. Getdiyi qış yuxusundan, dincəlmə periodundan ayrılır. Biz indi torpağa milyonlarla toxum səpəcəyik. Torpaq isə öz növbəsində onları cücərdəcək, onlara nəfəs verəcək. Yeni həyat başlayacaq. Biz torpağın gücünü görəcəyik, sevgisini hiss edəcəyik. Hər bir toxum sənəsində bir sevgi etirafı var bugün. Bu hissətdiyimiz toxumlar yeni həyata müjdə gətirsin. Torpağınız bərəkətli, süfrələriniz bol, evləriniz hər zaman qonaqlı olsun. Torpaq çərşənbəniz mübarək! Thank you.
gelmişim. Gün çıx, gün çıx, kəhər atıya min çıx. Oğlum qayadan uçdu, qızım kəndirə düşdü. Keçəl qızı evdə qoy, saçlı qızı götür çıx. Qonçalı Novruz gəlir, qonçalı Novruz gəlir. Sürmə çəkin qaşına, noğul səpin başına. Tonqalları oblayın, tüfəngləri atdayın. Qonçalı Novruz gəlir, qonçalı Novruz gəlir. Thank you.
dostlar, hamınızı Novruz bayramı münasibətilə ürəkdən təbrik edirəm.